Emin Maksudoğlu Qarayev İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin rəisinin müavini vəzifəsinə təyin edilib. RTV Azərbaycan İstinadən xəbər verir ki, bununla bağlı Azərbaycan Prezidenti iyunun 14-də sərəncam imzalayıb. Qarayev Baş Vergi Xidməti müşaviridir. Beləliklə, Dövlət Vergi Xidmətinin rəisinin 3 müavini oldu. O, 4 avqust 1984-cü il tarixində Bakı şəhərində anadan olub. 2005-ci ildə Bakı Dövlət Universitetinin hüquqşünaslıq ixtisasını bakalavr pilləsi üzrə, 2009-cu ildə Bakı Dövlət Universitetinin cinayət hüququ, cinayət prosesi, kriminalistika və məhkəmə ekspertizası ixtisasını magistr pilləsi üzrə bitirib. 2006-2009-cu illərdə Deloitte Touch MMC-də vergi üzrə məsləhətçi, 2009-2011-ci illərdə baş məsləhətçi, 2011-2016-cı illərdə vergi üzrə menecer və baş menecer, 2016-2019-cu illərdə vergi və hüquq məsələləri üzrə direktor vəzifələrində çalışıb. 2019-cu ildə Vergilər Nazirliyi yanında Milli Gəlirlər Departamentinin baş direktorunun müavini və baş direktorunun birinci müavini vəzifələrində çalışıb. 2019-2020-ci illərdə Vergilər Nazirliyinin yanında Milli Gəlirlər Baş İdarəsinin rəisinin birinci müavini vəzifəsində işləyib. 2020-2021-ci illərdə Vergilər Nazirliyinin Bakı Şəhəri Lokal Gəlirlər Baş İdarəsinin rəisinin birinci müavini vəzifəsində çalışıb. 2021-2022-ci illərdə İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin Bakı Şəhəri Lokal Gəlirlər Baş İdarəsinin rəisi, 2022-2024-cü illərdə İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidməti aparatının rəhbəri vəzifəsində çalışıb.